ƏDV geri qaytarıl layihəsinin tətbiq edildiyi vaxtdan cari ilin aprelinə dəy portalda qeydiyyatdan keçən istehlakçılara ümumilikdə 412 milyon manattan, təkcə bu ilin yanvar-mart ayında isə 36 milyon manattan çox əlavə dəyər vergisi məbləği geri qaytarılıb. Ümumilikdə ƏDV geri qaytarıl nağdsız ödəmələrin genişlənməsinə mühüm təkan verən layihələrdən biridir. Vətəndaşları pərakəndə ticarət, ictimai yaşayış və tibb xidmətləri sayəsində nağdsız ödəmalara aparmasına stimullaşdıran Ədəvəgeral layihəsinin reallaşdırılması nəticəsində sözü gedən sektorlarda nağdsız ödəmələrin xüsusi çəkisi əhəmiyyətli şəkildə yüksəlib. Dövlət Vergi Xidməti tərəfindən ölkədə yeni nəsil nəzarət kass aparatının tətbiqi istiqamətində də işlər davam etdirilir. Hazırda ölkə üzrə tətbiq olunan onlayn kassaların sayı 87 minlərdən çoxdur. Geydədək ki, 2023-cü ilin 3-oyğu ərzində yeni nəsil xastalar vasitəsilə Geyda ilə dövriyə 4,9 milyard manatdan artıq olub ki, bu da əvvəlki ilin eyni dövrü ilə müqayisədə 20,6 faiz çoxdur.